Azerbaycan'daki səfirliyinin binası karşısında ise artık iki gündür ki etiraz aksiyaları geçirilir. Evvelce dünki piket barədə qeyd edək ki, fevralın 9-unda həbs olmuş Cənubi Azerbaycan Milli Azadlıq Hərəkatının üzvləri bugün səhər azad ediliblər. Cəmaatdan verilən məlumata görə Bakı Şəhər Baş Polis İdarəsinin göstərişi ilə Piruz Dilənçidən evdən çıxmamaq barədə iltizam alınıb və bildirilib ki, İran səfirliyinin karşısında baş verə biləcək hər hansı bir hadisənin məsuliyyəti Dilənçinin üzərinə düşəcək. Bakı Baş Polis İdarəsi Mətbuat Xidmətinin rəhbəri Akşın Zeynalov isə bildirir ki, Baş Polis İdarəsi Piruz Dilənçinin dilindən iltizam almaq barədə heç bir göstəriş verməyib. Sadəcə o, Səbari rayon polis idarəsi tərəfindən bir daha xəbərdarlıq edilib ki, səfirliyin qarşısında etiraz aksiyaları keçirməsin. Əks halda məsuliyyət doğrudan da onun üzərinə düşəcək. Çünki bu kimi aksiyalar dövlətlər arasındakı əlaqələrə xələl gətirir. Statın sonu. Bugün isə bütün Azərbaycan Birliyinin Gənclər Təşkilatı, Gənc Aydınlar Hərəkatı, Müsavat və AXCP partiyalarının gənclər təşkilatları və bəzi digər ictimai siyasi qurumlar İranın Azərbaycandakı səfirliyi qarşısında növbəti dəfə piket keçirməyə cəhd ediblər. Lakin bu aksiyaya görə məsuliyyətin Piruz Dilənçinin üzərinə düşüb düşmədiyi qaranlıq qalır. Aksiyadan Samir Mehdiyev. İran səfirliyinə gedən yolların hamısı Səbail polisinin əməkdaşları tərəfindən nəzarətə götürülmüşdü. Onlar piketçiləri qarşılamağa hazır idilər. Piketçilər səfirliyə metronun Bakı Sovet İstansiyası tərəfdən gəlirdilər. Amma onları Bakı Şəhər İcra Hakimiyyəti binasının qarşısındakı səkidən düşməyə qoymadılar. Piketçilər arasında daha fəallıq göstərənləri maşına mindirib apardılar 9-cu bölməyə. Bu basabasda piketçilərdən birini əyləyib piketin məramını öyrənməyə nail olduq. Demək ki, piketi keçirməkdə məqsədimiz Cənubi Azərbaycanda doktor Məhmud Əli Zöhrəqaniyə qarşı edilən təzyiqlərə etiraz əlaməti olaraq piketi keçirməkdən belə bir qərara gəldik. Və dünənki toplantımızda da belə qərara gəlmişdi ki, İran səfirliyi qarşısında etiraz özümüzün etiraz piketini keçirək və görürsünüz ki, polislər də müdaxilə edir, buna hər cür təzyiq göstərirlər. Polisin əlavə qüvvələri gəldikdən sonra piketçilər pərən-pərən düşdülər. İcazəsiz piket zamanı polis 5-6 nəfəri tutub saxladı. Onların arasında Gənc Aydınlar Hərəkatının lideri Aqil Səmədbəyli və BAP sədri Əbülfəz Elçibəyin gənclərlə iş üzrə mavini Bəhram İsmailov da var idi. Samir Mehdiyev, İlyas Bəhmənoğlu, ANS.